Nazirler Kabineti yeni növ koronavirus infeksiyası ile mübarizə tedbirlerinde iştirak edən tibb işçilərinin əmək müddetli müddətli əlavənin edilmesi edilməsi barədə qərar verib. Nazirlər Kabinetindən verilən məlumata görə yeni növ koronavirus infeksiyası ile əlaqəli əmək şəraitinə görə Dövlət tibbi müəssisələrində çalışan işçilərin əmək haqqlarına müddətli əlavənin məbləği aşağıdakı kimi müəyyən edilib. Tibbi profilaktik tədbirləri həyata keçirən işçilərə aylıq vəzifə maaşının 3 misli məbləğində təcili tibbi yardım xidməti göstərən tibb işçilərinə, həmçinin biologiy Materialın müayinəsi ilə məşğul olan laboratoriya işçilərinə, o cümlədən məhkəmə tibbi ekspertiza və patoloji anatomiya birliyinin və Azərbaycan qida təhlükəsizliyi institutunun işçilərinə aylıq vəzifə maaşının 4 misli məbləğində, pasiyentlərə stasionar tibbi xidmət göstərən işçilərə Aylıq vəzifə maaşının 5 misli məbləğində göstərilən müddətli əlavə iş vaxtına mütənasib olaraq 2020-ci ilin martın 1-dən iyunun 1-nədək olan müddət üçün ödənilir. Səhiyyə Nazirliyinə və İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinə tapşırılsın ki, yeni növkorona virus İnfeksiyası ilə mübarizə tədbirlərinə cəlb edilən özəl tibb müəssisələri işçilərinin və könüllülərin əməyinin ödənilməsi şərtlərinə, habelə tibbi, profilaktik tədbirləri həyata keçirən işçilərin əhatə dairəsinin müəyyən edilməsinə dair təklifləri 5 gün müddətində hazırlayıb Nazirlər Kabinetinə təqdim etmək təqdir olunub. Səhiyyə Nazirliyi və İcbar Tibbi Sığorta üzrə Dövlət Agentliyi Azərbaycan Respublikasının Maliyyə Nazirliyi ilə birlikdə bu qərardan irəli gələn digər məsələləri həll etməlidir. Qeyd edicisi Nazirlər Kabineti yeni növ koronavirus infeksiyası ilə mübarizə tədbirlərində iştirak edən tibb işçilərinin sosial müdafiəsinin Fizlandırlılması haqqında Azərbaycan Respublikası Prezidentinin 2020-ci il 18 mart tarixli 1947 nömrəli sərəncamın icrasının təmin etmək məqsədi ilə bu qərarı qəbul edib